yanvar faciəsi Azərbaycan xalqının tarixindəki şərəf səhifələrindən biridir və o dövrün hadisələrinin fonunda baş vermiş digər hadisələri biz təhlil edəndə görürük ki, əslində o zamanki SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin mətbəxində hazırlanmış bu çirkin ssenari Azərbaycan xalqının milli iradəsinin sındırılmasına, Azərbaycan xalqının ümumilikdə azadlıq ideyalarının boğulmasına hesablanmış çox məkirli bir plan idi və təbii ki, bu planın əsas hədəflərindən biri o zaman 80-ci illərin sonunda məhz Azərbaycan ərazisində, Azərbaycanın dövlət sərhədləri daxilində məhz erməni separatizminin Dağlıq Qarabağ Muxtar Vilayəti üzərindən həyata keçirilməsi planını reallaşdırmağa xidmət edirdi. O dövrün hadisələrini təhlil edəndə görürük ki, əslində həmin ərəfədə Azərbaycanda mövcud siyasi hakimiyyət proseslərin tənzimlənməsində və idarə olunmasında səriştəsizlik göstərməklə bərabər Azərbaycanın milli maraqlarının təmin edilməsi istiqamətində heç bir siyasi iradə ortaya qoya bilmədi. Amma məhz 20 yanvar faciəsi baş verən gündən dərhal sonra, yanvar ayının 21-də Azərbaycan xalqının görkəmli siyasi xadimi Heydər Əliyevin məhz o zaman Azərbaycanın Moskvadakı nümayəndəliyinə gələrək SSRİ rəhbərliyinin imza atdığı bəşəri cinayəti pisləməsi və o zaman bütün bu proseslərin idarə olunmasında və təşkil olunmasında o zamanki SSRİ rəhbərliyi Mikhail Qarbaçovu ittiham eləməsi və onun barəsində çox sərt ifadələr səsləndirməsi o dövrün siyasi proseslərinin əslində kulminasiya nöqtəsi idi. Heydər Əliyevin o zamanki çıxışı təkcə SSRİ-də, yəni Moskvada yox, ümumilikdə keçmiş SSRİ məkanında çox böyük siyasi ajataja səbəb oldu. Və Heydər Əliyevin o zaman səsləndirdiyi fikirlər əslində həm də Azərbaycanda da gedən proseslərin müəyyən bir mərhələdə idarə olunmasına və Azərbaycan xalqının əslində SSRİ rejiminə qarşı mövqeyini və müqavimətini möhkəmləndirmiş oldu. O dövrün hadisələrində bir sıra məqamlar var ki, hələ də bugünə qədər 32 il keçməsinə baxmayaraq, hələ də bugünə qədər o proseslərin görünməyən tərəfləri var. Biz indi məhz bu canlı yayım ərəfəsində telemekanda ilk dəfə olaraq bir sıra məqamlara aydınlıq gətirəcəyik. Bu, elə bizim qonaqların özlərinin dilindən eşidiləcək. Bu qonaqlarımız həmin ərəfədə məhz Sovet Rusiyasında SSRİ ordu sıralarında xidmət etmiş, amma məhz 20 yanvar hadisələri zamanı o zamanki SSRİ rəhbərliyinin, o dövrün müdafiə naziri Dmitri Yazovun eyni zamanda Dövlət Təhlükəsizlik Komitəsinin bilavasitə rəhbərliyinin göstərişi əsasında işgəncələrə məruz qalmış insanlardır. Mən vaxt itirmədən həmin qonaqlarımızı sizə təqdim edirəm. Qonağımız İlqar Əliyev o zaman Sovet ordu sıralarında xidmət eləmiş, hal-hazırda polis mayoru kimi təqaüddə olan 1-ci Qarabağ savaşının iştirakçısı. Digər qonağımız Mahir Rzayevdir. Mahir Rzayev də həmin ərəfədə Baykal ətrafı ərazidə olan UDI şəhəri ətrafındakı fəaliyyət göstərən hərbi hissədə qulluq eləmiş Azərbaycanlı və 1-ci Qarabağ savaşının iştirakçısı. Digər qonağımız Polkovnik Leytinant Allahverdi Piriyevdir. Allahverdi Piriyev həmin ərəfədə adı çəkilən ərazidə, məhz Baykal ətrafı ərazidə Sovet ordusunda xidmət eləmiş, qərargah rəisi olmuş şəxs, həmçinin 1-ci Qarabağ savaşının iştirakçısı. Xoş gördük hər birinizi, salamlayıram. Və istəyərdim qayıdaq 32 il əvvəl baş vermiş hadisələrə. Məlumat üçün bildirim ki, həmin ərəfədə məhz bu 3 şəxsin xidmət elədiyi hərbi hissədə olan azərbaycanlılar sıravi əsgərindən tutmuş zabitinə qədər o zaman azərbaycanlılar təşkilatlandı və Sovet Rusiyasının Azərbaycana yönəlik hərəkətlərinə etiraz elədilər və necə deyərlər, o dövrdə bir hərbi hissədə belə bir addımın atılması, siyasi xarakteri bir addımın atılması həqiqətən də SSRİ hərbi rəhbərliyi üçün olduqca ciddi siqnal idi və bu şəxslərin hər birisi o dövrdə təzyiqə məruz qalmış və bugünün dili ilə desək, bizim görünməyən qəhrəmanlarımız. İstəyərdim o hadisələri elə məhz onların öz dilindən eşidək. Öncə, İlqar müəllim, elə sizdən başlayaq. Siz həmin dövrdə bir gənc əsgər kimi, 19 yaşı yeni tamam olmuş bir əsgər kimi SSRİ silahlı qüvvələrində xidmət aparmışsınız və həmin dövrdə məhz 20 yanvarda Azərbaycana yönəlik o bəşəri cinayətə etiraz səsini ucaldan insanlardan biri olmuşsunuz. İstəyərdim o dövrdə sizə yönəlik olan addımlar və həmin dövrdə hərbi hissədə baş vermiş hadisələrə bir nəzər salaq, buyurun. İnqilab müəllim, həmin vaxtı Novesti proqramı var idi o vaxtı, yəni hamımızın yaşlı nəsillər bilir. 21 günü axşam saat 10-da elan elədilər. Yəni Novesti proqramı biz bildik ki, Azərbaycanda köhnə Sovet ordusu belə bir qırğını əl atıbdır. Yəni o vaxtı mən orada baş gizir idim. Yəni uşaqlar yoldaşda təsdiq edə bilər.
bir bunlar yok, Mahir yok, Allahverdi müəllim yok. Yani orada bütün Azerbaycanlılar hamımız, o bize pis təsir etdiyinə görə biz hamımız öz etiraz səsimizi ucaltdıq. Ve orada irəlidə gedən bir gizli kimi də mən, Allahverdi müəllim de o vaxt qərargah rəisi idi. Dərhal Allahverdi müəllimi ciddi nəzarətə götürdülər. Çünkü o vaxt kapitan idi, qərargah rəisi idi. Ve bunların başı Allahverdi müəllimə qaçışmağına, yani mən, yani bunlar baya düşünmədilər ki, bu işin başına duran biri de mənim. Mən göstəriş verdim ki, her bir Azərbaycanlı, bütün karoğullardan, nariyyətlerden, parkda, dejundan, Staloviya nariyyətden, bütün Dilvanlı durumu, vaxtı Dilvanlı durmaqdan, her bir şeyden hamı bir nəfər kimi atqaz eləməlidir ki, biz, bizim xalqı qıran bir köhnə Sovet ordusunun, bizim xalqımızı qıran belə bir dövlətə biz xidmət eləməkdən boyun qaçırdıq. Və tez bir zamanda bütün karoğullar, bütün raketli bazalar, tankı, o parklar hamısı yersiz kaldığına göre, saldat çatışmazlığına göre, əsker çatışmazlığına göre bu vəziyyəti generalmalar Boldrif var idi, komandir korpus. Birbaşa Zabarkalski Vayni Okruq deyirlər, o vaxt Zabo deyirdilər, kısa dildə. Zabarkalski Vayni Okruq'un generalına məruz elədi. Zabarkalski Vayni Okruq'un generalı da birbaşa Müdafiə Naziri, Rusiyanın Müdafiə Köhnə SSR'nin Müdafiə Naziri. Cinayetkar Yazova müraciət. Yazova müraciət edəndən sonra, məruz edəndən sonra oradan gələn Milli Təhlükəsizlik Nazirinin 5 əməkdaşı, 2 polkovnik, 1 mayor, 1 polkovnik leytenant gəldi. Məni götürdülər, apardılar, saldılar. Yəni quruxuları töktülər. Sonra mən içəri gəldikdən sonra suyu arxadan buraxdılar. Yəni mən həmin o 5 gün müddətində da mənim çöldən xəbərim olmadı ki, çöldə nə vəziyyət oldu. Artıq həmin o işgəncələrə məruz qoydu. Bəli. Və ondan sonra çöldə Mahir mənim orada pastayın yanında olan adamlar var idi, Naxçıvanda Mübariz var idi, Sabirabaddan Rafail var idi, Gəncədən Dilgən var idi, Həsənov. Və bir neçə rayonda bütün, yəni 376 Azərbaycanlı mənimlə birlikdə diviziyada köhnə Rus ordusunun Azərbaycanla bağlı o əli qana batmış bizim Azərbaycan xalqı 20 yanvarda qırdığına görə bizim bütün Azərbaycanlılar hamımız zabitdi, saldatdı, qalxdıq ki biz bu orduya xidmət eləməkdən boyun qaçırdıq. Və ondan sonra o işgəncələr mənə 5 gün mən gecə gündüz yatmadım. Ondan sonra bunlar məni apardılar qospitala. Yəni orada nə fikirlə aparılmışdılar? İynə vurub mən dəlli mi eləmək istəyirdilər mi, yoxsa mən öldürmək mi istəyirdilər? Yəni içəridə bir dava düşdü, orada o şişənin qırılmağı ilə bütün hamı orada ayağa qalxdı. Yəni o həyata keçirəmədilər onlar iynəni mənə vurmağı. Sonra mən Komünist Partiya üzvlüyünə namizədliyimi qeyd almışdılar, onlar məni ondan da ləğv elədilər. Və 15 gündən sonra onlar məni Komünist Partiya üzvlüyünə namizədliyimi ləğv elədilər. Müşavirə keçirdilər. Mənsiz məni oradan o Komünist Partiya üzvlüyünə namizədliyimi sildilər və sonra ara sakitləşəndən sonra qayıtdılar, çıxdılar, getdilər. Yəni bunların bu xalqa qarşı, yəni deyim ki hamısı bilsin. Yəni onlar bizim bir körpəmizdən belə ehtiyat edirlər. Bir körpə, bir 18 yaşında, 19 yaşında bir Azərbaycanlı oğlunun üstünə bütün Rusiyanın hər bir şəhərinə, rayonlarına məhtuf getdi ki, Azərbaycanlılar falan yerdə belə bir iş görübdü. Azərbaycanlılara silah verməyin, Azərbaycanlılar burada çevrək eləmək istəyirlər. Bunlar belə bizim bir körpəmizdən də ehtiyat edirlər, qorxurlar. İstəyir ermənisi olsun, istəyir rusu olsun. Yəni bu günlər mən öz sözümü deyirəm, yəni bunu mən görmüşəm. Mən bunu sübut edə bilərəm ki, onlar bizim bir... Çünki bizim xalq qəhrəman xalqdır. Bizim xalq 44 gün müharibədə yenə də öz qəhrəmanlığını ortaya qoydu. Yəni bunlar həmişə bizi istəyirdi ki, əsrət adı sağlasınlar. Yəni o qavaqçı dövr deyil, qavaqçı quruluş yoxdur. Bugün
Ulu önderin davamçı İlham Əliyev cənabları var. Güclü dövlətimiz, dövlətçiliyimiz var. Yəni mənə belə gəlir ki, bunların fikirləşdiyi arxivdə qalıbdı. Artıq onu reallaşdıra bilmədilər. Bəli. Allahverdi müəllim, o dövr üçün həqiqətən çox mühüm bir addım idi. Eyni zamanda əslində şərəfli bir tarix mərhələsidir ki, SSR ordusunda xidmət edən zabit, SSR ordusunda xidmət edən hərbi qulluqçular Azərbaycandan 11 min kilometr uzaq bir məsafədə yerləşən, ucqar bir nöqtədə yerləşən hərbi hissədə Azərbaycanın haqq səsini ucaldır və Azərbaycana yönəlik cinayətə etiraz edir. Bu həqiqətən çox mühüm hadisə idi və o baş vermiş hadisənin sürətlə o zamanki SSR hüdudlarına yayılması təhlükəsi də böyüdü. O dövrün hadisələrində siz bir qərargah rəisi kimi, bir zabit kimi SSR ordusunda xidmət eləmişsiniz və o proseslərin bilavası iştirakçılarından biri olmuşsunuz. Həmin ərəfədə ermənilərlə olan münasibət, yəni o hərbi hissədə həmçinin ermənilər oldu. Eyni zamanda çox maraqlı bir faktdır ki, Ermənistanın müdafiə naziri olmuş və Xocalı qətliamının bilavasitə iştirakçısı olan Seyran Ohanyan da məhz həmin hərbi hissədə müstəntiq kimi çalışıbdı. Və siz həmin dövrün hadisələrini istəyərdim bir xatırlayasınız və bir zabit kimi o dövrdə Rus-Erməni münasibətlərinin söhbət təbii ki, SSR Rusiyasından gedir. Azərbaycana yönəlik addımlarını necə qiymətləndirirsiniz? Buyurun. Bilirsiniz, 89-cu ildə mənim atamanam Qərb Azərbaycandan represiya olundular. 6 ay müddətində mən 6 dəfə ailə vəziyyətinə görə məzuniyyətə gəldim. Represiya zamanı Rus ordusunun bizim xalqa və erməniyə qarşı olan münasibətləri gördüm. Onların bizə qarşı, bizim Azərbaycan xalqına qarşı çox agresiv hərəkətlər edirdilər. Bu da mənə çox pis təsir edirdi ki, necə olan şeydir, istəri hərbi hissəsində qulluq elə, istəri ordusu üçün çalış, sənin millətinə qarşı bunlar belə agresiv hərəkətlər eləsin. Onların hərəkətlərinə görə mənim özüm də onlara çox agresiv yanaşırdım. Çünki ailə üzvlərim oradan əzab əziyyətlə represiya olmuşdular, özüm çətinliklər çəkmişdim. 89-cu ildə qayıdıb gedəndən sonra, axırıncı məzuniyyətdən, Azərbaycan uşaqlarının hamısını yığdım, orada başa saldım ki, bizim millətə qarşı Rus ordusu çox agresiv hərəkətlər edir. Onlar iki dövlət olasan, SSR-nin tərkibində bir Ermənistan, bir Azərbaycan, Ermənistana qarşı niyə su hərəkətləri etmirdilər. Onların hər zaman başını tumarlayırdılar, bizə qarşı çox qobud hərəkət, biz alçatmağa çalışırdılar. Uşaqları yığıb başa saldım ki, ağzınız bir olmalıdır. Bacarın heç yerdə söz qaçırtmayın ağzınızdan. Nə olacaq, nə gözləyir, nə hansısalar olacaq. Mən əvvəlcədən sizi başa salacağım və necə hərəkət etməyinizi tapşıracağım. 370-dən çox əskərimiz var idi, Azərbaycanlı. Onlardan 15-i zabit gizir idi. Çox zaman zabitləri mən imkan vermirdim ki, bu işə qarışsınlar. Çünki deyirdim ki, nətər olmasa bizim gələcəyimiz var. Bunu bilmək olmaz, bu işin sonu nə olacaq? Niyə zabitlər gizirlərin kimisə bədbəxt eləyəsən, kimisə tutalar? Ona görə çox zaman onları qarışmağa qoymurdum. Bütün göstərişləri məsləhətləşdim. Əsas millətçi də İlqar Əliyev olduğu üçün bütün tavşırıqları ona verir. Ki, necə hərəkət eləmək lazımdır, nəyi nəyin ardınca eləmək lazımdır ki, ilişməsinlər. Bunlara baxmayaraq, Sirona Azərbaycanlılar hamısı nəzarət altındaydı. Zaman hərrəndi gəldi, 20 yanvar hadisəsi baş verdi. Hadisə baş verəndən sonra mən yenə bunları yığdım, tavşırdım ki, bizim milləti qırıb, istəyiri qoşunları bizim millətə qarşı pis hərəkət edib. Ölüm sayı var. Yaralananlar var, ona görə də ayılqar, uşaqları topla başına, onları başa sal. Vaxtında sıraya çıxmasınlar, yeməkxanaya getməsinlər, qaraoldan imtina etsinlər. Onsun da bizimkiləri qoymurdular, çünki qorxurdular ki, əlimizə silah alsaq, nəsə biz hərəkətə keçəcəyik. Ona görə özləri avtomatik bizim uşaqları Naryatdan, qaraoldan.
arasından azad ederdi. Yine sağ olsunlar. Özlerini orada bir Azerbaycan halkı kimi, bir otlar yurdunun bir evlatları kimi özlerini odun içine atıp özlerini orada göstermeye bacardılar. Yalanlar Azerbaycan'a demirler otlar yurdu. Otlar yurda yetişen evlatların hamısı ot parçası olmalı. Ona göre de hiç neden korkmayalar. Herkete geçtiler. Hatta el uşaklar var idi. Kamikaze hareket edip özünü ölümüne atmağa da hazır idi. Haransa partta da, harasa dağda. Çok zaman ben onlara izah edeyim ki çok aralda yerleşir Azerbaycan'la. Çok da ile agresif hareket edip nesi eylemin. Çünkü bir var 370 adam olasan, bir de var 15 bin orada olan divizyon. Onlara karşı bir 370 adam hiç ne diyebilmeli. Tankistleri başa salırdım ki olma olma parkta tanka yakın gelip tank otlayasız. Çünkü onlar bu hareketimizi pis başa düşüp bize ne söyleyebilirler. Bu hadiseden sonra Ruslar da bize karşı daha da intriga arttı. Daha da pis bakmaya başladılar. O intrikaların artmasında ve aynı zamanda sizin etrafınızda, yani sizlerin etrafında baş vermiş hadiselerin fonunda ermeniler orada hansı fonksiyonu oynadılar? Çünkü onlar her zaman məqamdan istifadə edib qızışdırıcı rol oynayacaklar veya sizi satacaklar. Sizinle bağlı məlumatları hərbi rəhbərliyin belə deyək də, üstüne, birinin de üstüne beşini koyup çatdıracaklar ki, orada Azərbaycanlılar daha çok sıradan çıxarsınlar ve tabii ki o prosesleri həmçinin yönlendirəcəkdilər başka bir siyasi istiqamətə. Ona göre de komanda divizyonun əmrinle bir gecenin içinde 70 nəfərdən çox erməni başka hərbi hissələrə köçürüldü. Orada Zabakalkvayın okulukta var idi, yaxşı yerlərdə yerləşən hərbi hissə var idi. Meşənin içində, nə bilim, sərhəddə yaxın, Çin sərhəddinə yaxın. Onların heç birini ağır yerə göndərmədilər. Onların hamısını yaxşı hərbi hissələrə göndərişinə göndərdilər. Sonra başladılar bizim Azərbaycan uşaqları parçalamağa, onları ayırmağa, işkəncə verməyə, ağır hərbi hissələrə göndərməyə. Korps komandirin əmrinlə onları orada incitmək hökmü əmri verilmişdi ki, sıxışdırın onları. Ona göre de oradaki Azerbaycan'ın əskərlərimizin çoxu kaçtı geldi. İmtina elədi, SSR ordusundan kaçtı Azerbaycan'a geldi. Arxalarından buraya parmaq için gəlməyinə baxmayaraq, elə biri Mahir'in özü imtina elədi, qayıtmadı ki, mən SSR ordusunda qulluq xidmət eləmək istəmirəm. Mən gəlmişəm öz vətənimi burada ermənilərdən qorumağa. Mahir'in ardından bir neçə əskərimiz kaçandan sonra biz üçü zabit gizlidə fəaliyyətə keçdi. Başladık biz de bir oradan kaçmağa. Mən neçə zabit gizlərə, əskərlərə köməkli elədim, hansı yolla, necə kaçmaq lazımdır ki, yolda tutulmayalım. Yəni bu həm də o təhlükədən xəbər verirdi ki, müəyyən bir plan çərçivəsində sizin hər birinizi zərərsizləşdirəcəklər, həbs atacaqlar, ola bilsin ki, İlqar müəllimin vurguladığı kimi ona iynə vuracaqlar, birinə dəli adın qoyacaqlar, bir, hansısa bir formada tamamilə oradakı o 376 Azərbaycanlını parçalayıb və oradakı o müqaviməti sındıracaqlar. Yəni məqsəd əslində bundan ibarət olubdu. Mənim mayor olmaq, mayor rütbəsi olmaq vaxtım çatmışdı. Bu hadisəyə görə mayor rütbəsini mənə vermədilər. Akademiyaya ərizə vermişdim, akademiyaya girmək üçün. Akademiyadan çağırış geldi mənə. Komandir, polk komandiri çağırışı cırdı atdı, sifətimə belə çırptı ki, gedib öz Azərbaycanında oxuyarsan, sənin yerin bizdə yoxdur. Ona görə, o hərəkətlərinə görə, o danışıqlarına görə, məndə kin küdurət onlara qarşı daha da artırdı. Hər zaman istəyirdim ki, onlara elə bir zərbə vurun ki, bilməsinlər kim tərəfindən vurulub. Ona görə də uşaqları hər zaman başa salırdım, onların əllərinə mən zabit idim. Mən istəyir ordusunda xidmət edirdim, mənə nəzarət çox idi. Məni çox izləyirdilər. Ancaq bizim orada əskərlərə elə nəzarət yox idi. Zabitlər tərəfindən idi. Mənə nəzarət Asobadildən, xüsusi şöbədən, MTN-dən nəzarət edirdilər. Prokuratura nəzarət edirdi. Ona görə də
çok hareket edemek olmurdu. Aydındır, teşekkür ederim. Ben istedim, Mahir müəllimi de dinleyek. Tamaşaçıların dikkatine çatdırım ki, Mahir müəllim de o dövrdə SSR ordusunda xidmət edilen ve Azerbaycan'a yönelik 20 yanvar hadiselerine itiraz eden əskərlərdən biri olubdu. Hətta Mahir müəllim o dövrdə SSR ordu sıralarında xidmətdən imtina eləyib və həmin ərazini tərk eləyibdi. İstəyərdim, Mahir müəllim, sizi dinləyək, buyurun. Mən də elə bir əskəri çəkirdik. Gecəni yatdıq, səhər qalxımda gördük, Allah göstərməsin, 20 yanvar haqqı hesabı. Bütün 20 yanvar şəhidlərinin hamısını Allah rəhmət eləsin deyirəm. Hamısı qamanda baş əyirik. Qalxdıq, yığıldıq bir yerə, hamı bir Azərbaycanlı 370 nəfər Azərbaycan bir yerə yığıldı, ham ağlaşdı. Çünki görürdük, nə var, nə yox. Sonra biz bir ağlaşıb, ürəyimiz boşalandan sonra elə bil, o 70 erməniyə müqamət göstərmək istədik. Orada biz onları çağırtdırmışdıq, biz istədik onlara bir müqamət göstərək. Çünki qanımız götürmürdü. Bir, iki saatin içində, abeddən sonra deyək, bu erməniləri oradan yox elədilər. Yox elədilər, bizlə rəftar edən komandirlər bizə agresiv oldular. Bizi, nə deyirik, tənqid edirdilər. Heç bizi stroya qoyub, stalovaya getməyə də icazə vermirlər. Güya qazdarma palajini yaradıblar. Biz özümüzə fikirləşdik, bu nə məsələdir? Mən İlqarla bir yerdə elə bil qazdarma deyilən yer qabaq-qabaq idi. Dedim, bir gedim Əliyev yanına, bir də getdim ki, gördüm Azərbaycanla qanı qaradı. Nədir? İlqar Əliyev apardılar. O, hara apardılar? Dedi, apardılar. Piriyev Allah verdiyini kapitan idi. Buna şeylərdi, dedilər ki, bu Piriyevi də aparıblar, Boldirev, generalin yanına diviziya. Ələqəm kəsildi bunlarla, yığıldı Azərbaycanlar bir yerə. Bu nə məsələdir? Bu nədir? Gördük ki, Allah heç kimə göstərməsin. Bizdən uruslar birbaşa Sovet urusları bizdən qisas alırlar. Məni başladılar sıxmağa. İlqar apardılar, eşitdim ki, qubbağa salıblar. Bizdə də Vayeni Qaradok deyilən yer var idi. Yaxın idi məsafə. Bu ki, biz nəzarət altındaydıq. Çox bir zulümlə getdi o qubbağın qabanı. Gedəndə elə bir Allah yüzümüzə baxdı. İlqarın 5 dəqiqəlik pitiminutka deyirlər. Eşiyə çıxardığında biz İlqarı gördük. İlqarı elə bir vəziyyətə salmışlar. İlqar bizə, biz əl elədik. İlqar bizə baxa bilmədi. Yerə baxdı. Ay, öz dilimizdə dedik ki, İlqar nə sadına? Başıyla belə elədi. Qaçdıq, gəldik. Gələndən sonra bizim bir Azərbaycanlı var idi, Gürcüstandan Əliyev Fərman. O İlqar qospitalda yatan yerdə bizdən bir prezidik idi, getmişdik. O bizə gəldi, kirimizə çatdırdı ki, İlqar yatdığı yerdə xloru su töküflər. İlqar otura bilməsin, qalxa bilməsin. Sonra bu İlqara, bu təziki orada eləyəndə başladılar. Mənə ən yaxın təzik elədi. Bu şiafsirlərimiz ki, mən İlqarın yaxın adamıyam. Sulu qanı qara dururduq, getdiyimiz yer bir qazdarma idi, bir çölə çıxıdı. Kimin cibində 5 manatı var idi, gedib çayını da bulkudan alıb yedik. Acıq elib ki, get istalovaya da getmirdik. Belə bir şeylər var idi. Bir də məni 3 gündən sonra, 4-cü günü idi, bir də gəldilər ki, sən çıx qabağa. Çıxdım, Allah heç kimə göstər, buraya çıxı oblastı, qarın çidi. Maruzun ki, gətirdilər, məni bir dənə zil 131-i çinə mindirdilər. Mindi, elə şuaqlar hamısı dedi, sən də mi tutdular? Dedim, valla bilmirəm, elə gedirəm. Örtdülər. Örtdü, sürdülər. Zilin forçukasından baxırıq, təhcə gedirəm çində. Sürürlər. Haradasa da Kiyax deyib 80 kilometr var idi. 80 kilometr getdi, gətdi, Allah göstərməsin. Bir hərbisiyə çıxartdılar məni. Yəni, indi əsgər kimi gətirələr, biri var, bunlara təhvil verirlər. Oradan iki mayor gəldi, bir kapitan məni maşından düşəndə buradan aparan Safanov müavini nə idi? Lamardanov idi. Lamardanov. Yumruqla məni vurduğunla bunlara təhvil verdi. Təhvil verdi, gəldi ki, girdiyim hərbi hissədə elə bir ikisindən soruşdum ki, Azər yesin, yəni Azərbaycanlı varım burada. Dedilər, yox, burada Tolka Armiyan var, nə bilim, Gürcü var, nə var, nəsə, getdirəm, ama bir yer göstərdilər ki, yerin buradır, hay. Amma baxdım, belə hamamağa belə bir cürə baxır bu hərbi hissədə.
Birine qayıtdı, nə baxsan? Ya, deyirsən, lazımdır, baxıram. Sonra soruşdum Gürcü, dedim ki, sən dedi, hə, dedim, bu nə, dedi Armiyan. Dedim, hə, o məsələ aydındır burada. Neyse, bunlar akşamüstü, günortdan sonra aparırlar məni. Bunları Stalovya aparanda, mayor gəlib, bunlar cəl gedicib aparanda, mənə aparmadı. Mən qaldım orada. Qaldım, bir 4-5 gün qaldım orada, gördüm vəziyyət, o vəziyyət böyük. Dedim, Allah, özün kərimsən, mən getdim Azərbaycana. Bayanlı formu ilə çıxdım Kiyafta şəhərinə, poiza mindim. Bilmirəm, dünyasını dəyişmiş olar, Rus qadın idi, provayindir. Ona eləcə dedim ki, Baku, yəni zorla başa saldım ki, budur vəziyyət, məni olan İrkutskiyə kimi gətdi. Oradan da bəli, nə əziyyətlərlə gəldim, çıxdım Azərbaycanımıza. Bura çatan kimi, öz evimizə, Şəmkirə çatan kimi, məndən 15 gün sonra oradan hərbi hissədən Rus gəldi ki, məni qaytaraq para. Mən də dedim ki, dünya bir olsun, qayıtmayacağım ora. Mən ucu getdim Qarabağa döyüşə. Sağ olsun Şəmkir Baykomatda, sözümü eşitdilər. Dedim, orada da tankovoy polkda suluş beləmişəm. Yəni, tankdan başım çıxır. Getdim Gədəbəy. Baş kəndinin alınmasında BMP 2 texnika ilə hücuma da keçdik, torpaq da aldıq. Günü bugün də başımız ucadır ki, bu vətən üçün əziyyət çəkmişik, canımızdan keçmişik. Bugünkü gün ən xoşbəxt insanam ki, Azərbaycanlıyam. Təşəkkür edirəm. Mən ümumilikdə bir daha tamaşaçılarımızı məlumatlandırım ki, bizim studiyada iştirak edən qonaqlarımız Sovet dönemində, yəni SSRİ dönemində, 90-cı illərdə SSRİ ərazisində, SSRİ hərbi dairəsində xidmət eləmiş hərbiçilər olublar, gizir, əskər və kapitan rütbələrində xidmət ediblər. O dövrdə məhz Baykal ətrafı ərazidə, Buryatiya Muxtar Respublikasının ərazisində fəaliyyət göstərən hərbi hissədə xidmət aparırlar. Və həmin xidmət aparan zaman 20 yanvar hadisələrinə bilavasitə etiraz edərək və xüsusən də yanvar ayının 21-də Heydər Əliyevin Azərbaycan nümayəndəliyinə gələrək o zamanki SSRİ rəhbərliyinə kəskin etiraz etməsi və onun məhz 20 yanvar hadisələrinin bilavasitə əlini qana batırmış cinayətkar adlandırması sonraki mərhələdə Azərbaycanlıların təşkilatlanmasında çox mühüm rol oynayıbdır. Məhz 376 nəfər Azərbaycanlı həmin hərbi hissədə bilavasitə o hadisələrə etiraz eləyiblər və vurğulandığı kimi onlar əsgər yeməkxanasına getməkdən imtina eləyiblər, sıra düzüşünə getməkdən imtina eləyiblər. Ümumilikdə hərbi hissənin o zamanki o diviziya komandanlığının əmirlərini icra eləməkdən boyun qaçırıblar və xüsusilə də onları o dövr üçün millətçi mövqe sərgilədiyinə görə kəskin şəkildə bunlar işgəncələrə məruz qalıblar. Eyni zamanda Sovet Dövlət Təhlükəsizlik Komitəsinin əməkdaşları tərəfindən sorğu-sual olunublar və həmin işgəncəyə məruz qalan şəxslər vurğuladığım kimi İlqar Əliyevdir, 5 gün xlorusuda saxlanılıbdır, sonra ona aparıblar hospital şəraitində əslində iynə vurub sıradan çıxarmaq istəyiblər. Həmçinin Mahir Rızayev yenə həmin o təzyiqlərə, işgəncələrə məruz qalmış insanlardan biridir və təbii ki, zabit kimi Allahverdi Piriyev də həmin dövrdə SSRİ DTX-sının sorğu-sualına tutulmuş və Azərbaycanlıların o dövrdə təşkilatlanma məsələsinin qarşısını almaq və onların etirazlarının digər hərbi hissələrə yayılmasının qarşısını almaq məqsədi ilə addımlar atıblar və məlumat üçün də qeyd edeyim ki, o zaman baş vermiş hadisə ilə əlaqədar bilavasitə o ərazinin hərbi dairəsi tərəfindən SSRİ Müdafiə Nazirliyinə, SSRİ Müdafiə Naziri cinayətkar qatil Dimitri Yazova edilmiş məruzi əsasında Azərbaycanlılar həmin hərbi hissələrdən parçalanıb, didərgin salınıb və o zamanki bütün SSRİ məkanındakı hərbi hissələrə xüsusi məktublar göndərilibdir ki, Azərbaycanlılar kontrol altında alınmalıdır, Azərbaycanlıların fəaliyyəti hər addımlarına qədər izlənməlidir ki, onlar 20 yanvar hadisələri ilə bağlı təşkilatlanmasın və SSRİ ordusuna qarşı çıxmasınlar. Bu, tariximizin çox mühüm bir mərhələsidir və belə qəhrəman oğulların göstərdiyi şücaət əslində 20 yanvarda Bakıda xalqımızın ortaya qoyduğu o azadlıq ideyasına, azadlıq mücadiləsinə olan dəstəyin bir tərkib hissəsidir. İstəyərdim, proqramımız sona çatır. Qısaca olaraq sizə qarşı olan o hansı işgəncələr vardı, sizin sorğu-suala tutulmanız vardı, o məqamlara da İlqar müəllim Allah verməyim aydınlıq gətirsin, sonra sizdən fikirlərimizi yekunlaşdıraq. Onların birbaşa fikirləri nə idi? O vaxtı Rus ordusunda Azərbaycanlılar xidmət edirdi. Tankisti var idi, BTR sürərin var idi, top atanı var idi, əlində silah olanın var idi. Onlar həmişə Azərbaycan xalqından ehtiyat eləyibdi. Ona görə bizi bir neçə respublikalara bölüblər. Onlar bilir ki, bizim qanımız isti qandı.
O Ruslar özler deyir, Qarya Çukurov. Yani onlar 15 müttefiqin içinde bilir ki Azərbaycan xalqı qəhrəman xalqdır. Nəyə qadirdir? Ona göre de onlar həmişə Azərbaycanlılardan ehtiyat edirlər. Yani onlar bizden ehtiyat edirdiler. Yenə deyirəm, onlar bizim həmişə ziyalılarımızdan ehtiyat edirlər. Biz körpə uşağımızdan ehtiyat edirlər. İstəyir uruslu olsun, istəyir. Biz belə danışmamıza bakma. Biz öz sözümüzü orada demişik. Və orada ermənilər de hamısı açsın, kulağında işitsin. Yəqin ki, mənim tanıyanlar var. Elə qoy bir mesaj verim ki, mən ota keçin Staşlar otasıyam, İlqar Əliyevim. Qoy bilsin, 76 dıqalı, mən tanıyır. Onlar məndən aldıqlarını, o aldıqlarını yəqin yadlarına salarlar. O kulaqların divisinin yadları, vaxtları, o kulaqları istedir, yəqin ki, yadlarına salarlar onlar. Onlar mənimle bizden bağlı çok müəyyən o efir de deyə bilmirəm. Biz nə rusların, nə ermənilərin, nə başka bir milletin karşısında öz sözümüzü demişik və bugünə qədər de deyə de gəlirik. Yəni biz köhnə o müəyyən respublikalar deyirik. Axır ki bizim dövlətimiz var, dövlətçiliyimiz var, bizim dövlətimizin rəhbərliyi var, bizim xalq qəhrəman xalqdır, bizim xalq mətin xalqdır. Biz həmişə öz sözümüzü demişik, deyə də gedəcəyik. Allah dövlətimizə, dövlətçiliyimizə, dövlətimizin başında duranlara can sağlığı versin. Amin. Allah bilməm, sizin də fikirlərinizi qısaca alaq, yekun olaraq. Bilirsiniz, bu yanvar hadisəsindən əvvəl Gürcüstanda hadisə baş vermiş 89-cu ilin aprel ayında. Orada da Rusa qarşı Gürcülər imtina eləmişdi. Baxmayaraq, Gürcülər də bu işgəncəyə məruz qalmışdılar. Onlar niyəsə heç bir hərəkət eləmədilər. Amma bizim Azərbaycanlılar 20 yanvar hadisəsindən sonra hamısı ayağa qalxdı orada. Və öz sözümüz dedik, onlara ispat elədik ki, biz odlar yurdundanıq. Bizimlə zarafat etmək çox çətindir. Ona görə də onlar məcburan bizi incidir, bizə işgəncələr verirdilər ki, bizi sındıralar. Ancaq bizim niyyətimizi, bizim gələcək arzularımızı sındıra bilmədilər. Siz söhbət zamanı bir məqam vurguladınız, səhv eləmirsə, sizi həmin ərəfədə hansı ki general çağırıb sizi sual eləyibdi və orada siz qeyd elədiniz ki, belə bir ifadə işlədiblər ki, bu hadisələrdə Heydər Əliyevin əli var. İstəyədim onu sizə deyək. Hadisə gününü səhərsi diviziya komandanın yanına çağırdılar. Səhər saat 6-da. O an yandı. Yanına girdim. Mənim dafros sual eləyəndən sonra bana dedilər ki, qəbul otağında gözlə. Mən çıxanda arxamdan dedilər ki, bu Əliyevin əlini, əl işidir, Əliyevin əli var. Bu Əliyev sözünü işləndim, heç unamadım ki, ulu öndərimizdən danışırlar. Elə bildim, bu Əliyev idi. Çıxdım qəbul otağına, öz-özümə fikirləşdim ki, burada əl olan əsasən mənəm. Nəyə görə onun adını çəkirlər, o yazıq əskərdi, onun nə şeyim. Sonradan qərərgah rəisi divizyanın Şimalı Qafqazdan idi. O mənə dedi ki, bilirsən hansı Əliyevdən danışırlar, dedim hansı, dedi, sizin keçmiş katibinizdən bilə. Həqiqətən bu nələ var mı? O da bir qurğuydu, o da bir sözü öyrənmək idi. Sizdən informasiya almalıdı ki, informasiya alıb öyrənmək üçün. Dedim, Heydər Əliyev, dedim, 11 min kilometr buradan uzaqda, biz burada. O zaman elə əl telefonda yox idi, deyəsən, kimsə zəng eləyir səni, təlimatlandırır, sənə göstəriş verir. Valla, dedim, bizə heç icazə də vermirlər Bakı ilə evlə danışasın. Poçta, telefonda qadağa qoydular. Hər yerə qadağa qoymuşdur. Ola bilərdim ki, həmin ərəfədə həmin hərbi hissənin müstəntiqi işləmiş Ohanyan erməni məkrini nümayiş elətdirsin və Heydər Əliyevin adının hallandırılması məsələ onun adıyla bağlı olsun. O da ola bilərdi. Çünki bizim bu işimizdə cinayət işini Ohanyandan götürdülər, verdilər başqa müstəntiqə. O da sakit öz işini görürdü. Seyran Ohanyan baş təhqiqatçıydı orada bizdə. Halbuki'nin adına Ohanyan hattı var. Yani bilseydim ki o 76 ermənilərin içinde onun da əli var. Buradan yine de deyirəm ona.
Onu da o cangiryan darbiyan gününe salardım orada. O işitsin. Ben İlqar Əliyevdir danışan. O beni yaxşı tanıyır. Hər birinizə təşəkkür edirəm və tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bizim qonaqlarımız 20 yanvar hadisələri zamanı SSR ordusunda xidmət eləmiş şəxslərdir və onlar Buryatiya Muxtar Respublikasının ərazisindəki Baykal ətrafı dairədə olan hərbi hissədə qulluq ediblər və o zaman 376 azərbaycanlı məhz bu şəxslərin bilavasitə rəhbərliyi altında etiraz ediblər və SSR ordusunun Azərbaycana yönəlik addımlarını pisləyiblər və bununla bağlı o hərbi hissədə geniş bir etiraz aksiyası keçiriblər və nəticə itibarilə həmin dövrdə məhz bunlara qarşı cinayət işi açılıbdır və çox maraqlı məqamlardan biri ondan ibarətdir ki, 87-90-cı illərdə məhz həmin hərbi hissədə müstəntiq işləmiş, sintak üzrə müstəntiq işləmiş Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyan da o hərbi hissədə xidmət edibdi və azərbaycanlılar həmin ərəfədə ayağa qalxan zaman onlar erməniləri həmin hərbi hissədən çıxarıblar və buna da müəyyən mənədə bir siyasi don geyindirməyə çalışıblar ki, azərbaycanlılar burada ermənilərə qarşı da çıxacaq, eyni zamanda Sovet Rusiyasına qarşı çıxacaq və bu kimi siyasi don geyindirilərək burada oturan bu şəxsləri, bu canlı qəhrəmanları orada işgəncələrə məruz qoyublar, onları Sovet detikası tərəfindən xeyli sayda soru-suallara cəlb ediblər və təbii ki, hərəsi müəyyən bir formada o dövrün o ağır işgəncələrini, cəzalarını görüblər. İlqar Əliyev uzun müddət işgəncələrə məruz qalıbdır, özünün vurguladığı kimi xlorusu da saxlanılıbdır. Mahir Rzayev Sovet ordusuna etiraz olaraq tərk edibdir, hərbi hissəni çıxıb və Azərbaycana gəlibdir. Eyni zamanda Allah verdi, Piliyevdə bir zabit kimi o dövrün hadisələrinə bilavasitə etiraz edən və həmçinin məhz Qərbi Azərbaycanlı kimi erməni vandalizmini yaşayan gözləri ilə görən bir insan kimi o dövrün hadisələrini həzm edə bilməyibdir, qəbul edə bilməyibdir. Bütün bunların fonunda bizim gəldiyimiz bir qənaət var. Kimliyindən asılı olmayaraq, heç kim Azərbaycan xalqının, heç bir güc, heç bir qüvvə Azərbaycan xalqının milli kimliyini sarsıda bilməz. Azərbaycan xalqının iradəsini sarsıda bilməz. Tarix və zaman göstərdi ki, Azərbaycan xalqına yönəlik bütün çirkin və məkirli planlar nəticə etibarilə sonunda iflasa uğrayır. Baxmayaraq ki, bizi soyqırmalara məruz qoyublar, bizə qarşı bəşər cinayət törədiblər, amma bu bizim iradəmizi sındıra bilməyib, bu bizim xalq olaraq birliyimizə mani törədə bilməyib. Elə bunun nəticəsi məhz 44 günlük savaşda da əyani şəkildə ortaya çıxdı. Gəldilər, gəldilər! Görə sağlam gələcək, mən ona şeir demək istəyirəm. Saçlarım necə görsənir, gözəldir. Kaş anam mənim tanqımı gətirərdi. Necə görsənim, yaxşıyam. Hə, ində Silbəyə oxşadım. Narahat olma, səni də görməyə gələcəklər. Siz bizim üçün ölsəz də, bizim üçün siz ölməmisiz.
qan kimi isti. Od düşüb Bakının bağrına. Təqvimdə 20 yanvar. Hücum çəkirlər zalımcasını. İgid kimi dirəndik canımız bahasına. Artıq şan bizim olacaq. Min deyil, min illər boyunca. Əziz şəhidlərimizi minnətdarlıq və hörmətlə yad edirik.